Deyir, bir nəfərə deyir ki, filan kəsinin dırnağını kəs, gedib qolunun dibindən kəsib gətirir. İndi müsahil babaya girin məsələsi belədir. Ucudan tutma pensiyaları kəsirilir. Yəni, əlillərə qarşı bir soyqırım siyasəti həyata keçirir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamı Emin sizinləyəm. Bugünkü qonağım isə Böyük Azərbaycan Partiyasının sədri, hörmətli İrşad Musayevdir. İrşad bəy, xoş gördük sizi. Xoş gördük Şamı bəy, sizi də tamaşaçılarınızı da salamlayıram. Təşəkkür edirəm İrşad bəy. İrşad bəy, yəqin ki, məlumatınız var. Ermənistan mediasının yaydığına görə bir neçə gün öncə Ermənistan Müdafiə Naziri Aşaq Karapetyan Qarabağa səfər etdi və bundan sonra Azərbaycan Müdafiə Nazirliyi bəyanat verdi. Səfərin qanunsuz olmasıyla bağlı xəbərdarlıq etdi. Maraqlıdır, bu səfərin sülh məramlılar da görür və bu məlumatları eşidir. Niyə sülh məramlılar buna imkan verirlər? Bu üç tərəfli bəyanatın pozulması demək deyilmi? Bildiyiniz kimi Ermənistanın Müdafiə Nazirindən başqa Ermənistanın sabiq prezidentləri Sarkisyan və Koçaryan da Xankəndinə səfər ediblər. Düzdür, indi göstərdik ki, Sarkisyanın anasının yas yerinə gediblər. Amma dəxil yoxdur, hər halda Ermənistanın bunlar sabiq prezidentləridir. Eyni zamanda Ermənistanın Müdafiə Naziri bu da səfər edib. Bildiyiniz kimi Müdafiə Naziri yeni Müdafiə Naziridir. Bu özünü göstərmək istəyir müəyyən qədər. Belə cəmiyyətdə alfa yaratmaq istəyir ki, güya Ermənistanda bir ordu var, ordunun da komandanı budur, daha sərt xətt yeridir, hansısa vəziyyət dəyişəcək. Ona görə bir tərəfdən özünü bir nümayiş elətdirmək istəyir, digər tərəfdən erməni cəmiyyətində göstərmək istəyirlər ki, Paşinyanın müdafiə naziri də var, Paşinyanın nəzarətində olan ordu da var. Və cəmiyyətə həm bir tərəfdən mesaj göndərdi, bir tərəfdən yəni mesaj göndərdilər ki, biz mövcuduq. O ki, qaldı nəyə görə Ermənistan Müdafiə Nazirinin Xankəndinə, Qarabağa səfərinə Rus sülh məramları icazə verir? Bəli, bu sual doğuran məsələdir, bizi narahat edilən məsələdir. Dəfələrlə bu barədə Azərbaycan siyasi cəmiyyəti, Azərbaycanla bir dövlət rəsmiləri də ümumiyyətlə, Azərbaycan cəmiyyəti etirazını bildirir. Hesab edirəm ki, burada Rusiya ikili standartları həyata keçirir, ikiyüzlü siyasət həyata keçirir və Ermənistan Müdafiə Nazirinin Azərbaycan ərazisinə girməsinə buraxmamalıdır. Bu, bizə onu göstərir ki, Rusiyaya heç vaxt inanmaq olmaz, heç vaxt güvənmək olmaz. Ona görə də işimizi, tədbiri görməliyik. Bunun üçün də dəfələrlə demişik, Laçın dəhlizi Azərbaycanın nəzarətinə keçməlidir. Bildiyiniz kimi Zəngəzur dəhlizi ilə bağlı Ermənistan manipulyasiyasını davam elətdirir. Onların baş naziri Paşinyanın timsalında, eyni zamanda digər rəsmilərin timsalında. Bütün bunlar və digər əsaslar bizə, əlimizə imkan verir ki, biz Laçın dəhlizi məsələsində konkret, sərt mövqe sərgiləyik və Laçın dəhlizini öz nəzarətimizə götürək. Hadisələrin gelişi göstərir ki, bunun da zamana ehtiyacı var, hadisələrin gelişi göstərir ki, Azərbaycan Laçın dəhlizini nəzarətə götürəcək. Ayrı çıxış yolu yoxdur. Bundan bağlı addımların atıldığı görsənmir ki, Laçın dəhlizi nəzarətə götürüləcək ancaq. Sizin bir məlumatınız var mı bu barədə? Bu artıq rəsmi surətdə Azərbaycan hakimiyyətinin Ermənistana xəbərdarlığı, eyni zamanda Rusiyanın xəbərdarlığı da əsas verir ki, bu qənaətə gəlir. Bildiyiniz kimi Azərbaycandan başqa həm də Rusiya, üzr istəyirəm, Türkiyə rəsmiləri bu məsələdən narahatdırlar, onlar da müəyyən sərt bəyanatlar verirlər və Rusiyanın özünü xəbərdar edirlər və hadisələrin gedişi göstərir ki, əgər Zəngəzur dəhlizi məsələsi həll olunmasa, Azərbaycanın ayrı əlində ikinci variantı yoxdur, bu variantı gedəcək. Müəyyən qədər zaman ola bilsin ki, keçsin, amma bunlar reallaşmalıdır. Əks halda Ermənistan öz həddini aşmaqda davam edəcək. Buna görə onlara öz yeri göstərmək lazımdır. Bildiyiniz kimi bunlar dalbadal təxribat cəhdləri davam edir və bu təxribatın qarşısına vaxt kəskinliklə alınırsa Ermənistan geri çəkilir. Yəni bu dövlət, bu toplum, eləcə də bunların rəhbəri yalnız güc dilində danışmağa başa düşür. Buna görə düşmənlə güc dilində danışmaq lazımdır. Bildiyiniz kimi onlar Qaragöl ətrafında da 60 nəfər hərbiçi ilə gəlib boy göstərmək istəyirdilər, mövcudluğunu sübut eləmək istəyirdilər. Azərbaycan xüsusi təyinatlıları bunları mühasirə aldı, dərsini verdi və Rusiya sülh məramlılarının xahiş minnətindən sonra Azərbaycan onları buraxdı. Amma əslində baxanda həmin o 60 nəfəri əsir götürüb gətirmək lazımdır. Mən düşünürəm, müşah davranılıb.
Elə mən o sualı verəcəkdim sizə Elşad bəy ki, niyə Rusiya tərəfinin xahişi ilə 60 nəfər mühasirəyə düşən erməni geriyə qayıdışı təmin olunubdur? Biz nə vaxta dək Rusiyanın xahişini nəzər almalıyıq? Mən düşünürəm ki, bu yanlışdır. Biz çünki çox güzəşdə gedik. Düşmənə güzəşdə getdikcə onun iddialarını sayı artır. Görünür, dərində hansısa başqa məsələlər də var ki, yəni Rusiya ilə Azərbaycan münasibətləri kəskinləşdirmək istəmir. Ona görə yəqin razılıq veriblər. Amma mən düşünürəm ki, bu yanlış addımdır. Həmin 60 nəfər əsir götürüb gətirmək lazımdır. Elşad bəy, bu günlərdə Rusiyanın atdığı çox bir diqqət edici məqam var ki, bu da heç xoşa gələn deyil. Eyni zamanda deməli, mətbuatda gedən məlumata görə Rusiyanın 10 görkəmli xadiminin Xocalıda Rusiya sülhməramlarının yerləşdiyi düşərgədə büstlər qoyulub. Bir xiyaban şəklində salınıb 10 nəfərin büstü. Azərbaycanda bilirsiniz ki, bir hansısa rayonda, hansısa bir yerdə bir kiçik koma daxmat kəndə belə buna icazə verilir. Əmlak komitəsi, şəhər salma idarəsi, rayon icra hakimiyyəti, yaxud sahə müvəkkili bununla bağlı gəlir bir göstəriş verir. Hələ bilirsiniz ki, hansısa bir komanı tikmək üçün rüşvətsiz heç bu mümkün də deyil. Necə olur ki, bu Rusiyanın 10 görkəmli xadiminin Azərbaycan ərazisində büstü açılıb? Buna icazə alınmalı deyilmi? Ümumiyyətlə, icazə verilməlidir buna. Buna icazə verilməməlidir. Açıq deyək ki, o bölgələr Azərbaycanın nəzarətində deyil. Biz o bölgələri azad eləməmişik. Orada faktiki erməni qanunlar işləyir. Bildiyiniz kimi, azad olmayan ərazilər var. Burada Ermənistanın təsir dairəsi var. Rusiyanın təsir dairəsi var. Ona görə də Rusiyada orada mövcudluğunu saxlamaq üçün, Rusiyada özünü göstərmək üçün müəyyən addımlar atmalıdır və atır. Biz də sərf eləmir təbii ki, Azərbaycan etiraz eləməlidir. Amma nə qədər ki, sülhməramlar buradadır, onlar öz siyasətlərini davam etdirəcəklər. Heç kəsə sirr deyil ki, Rusiya burada uzun müddətdir, qalmaq istəyir. Onun üçün də onlara lazımdır, ermənilər orada yaşasın, deyək ki, ermənilər çıxıb getməsin. Bunun üçün təbii ki, görürsünüz, o sülhməramlı missiyadan kənar fəaliyyətlə məşğullar, ikinci quraşdırma işlərinə məşğullar, deyək ki, orada ayrı-ayrı tədbirlər görürlər, su çəkirlər, elektrik xətti çəkirlər, binalar tikirlər, gənclər yeni yetimlərə məşğul eləmək üçün hansısa bir tədbirlər görürlər və buradan gedən erməniləri həm də geri qaytarmaqla məşğullar. Bu sülhməramlılar doğrudan da sülhməramlısa da erməniləri geri qaytardıqları kimi o bölgədən çıxan, məcburi köçkün düşmüş bizim soydaşlarımız var. Xocalıdan, Xankəndindən, digər ərazilərdən. Onları geri qaytarsın. Görürsünüz ki, qaytarmın. Deməli, bunların missiyası fərqlidir. Ona görə Rusiyanın özünü də biz məcbur eləməliyik. Rusiyanın özünü məcbur eləmək üçün biz güclü olmalıyıq. Hadisələr təsir edə bilməliyik, həm də qərarlı olmalıyıq. Bunun üçün də müəyyən zamana ehtiyac var. Çünki bizim istəməməmizin asılı olmayaraq, mövcud reallıq budur ki, Rusiya artıq burada təmsil olunur. Rusiya bura daxil olmuşdur. İndi bundan sonraki mərhələdə təbii ki, biz addım addım istəklərimizi həyata keçirmək üçün qərarlı surətdə addımımızı atmalıyıq. Yalnız sərt bəyanatlar, yerini sərt bəyanatlarla məsələni həll eləmək olmur, eyni zamanda sərt addımlar atılmalıdır. Mən düşünürəm ki, bizim artıq güzəş limitimiz bitib. Ermənilərin bu hoqqabazlığına dözmək olmaz. Eləcə də Rusiya sülhməramlıların da bu öz başına alınan yekə başına dözmək olmaz. Biz ərazilərimizi işğaldan, və ya da qalan ərazilərimizi işğaldan azad etmək üçün əməli tədbir atmalıyıq. Deyirsiniz, əməli tədbirlər görməliyik. Ancaq Azərbaycan hakimiyyətinin güzəşdili addımları göstərdiyi halda, 60 nəfər erməni qayıdışını təmin etdiyi halda bu əməli tədbirlər görsənmi? Bu halda biz necə sərt addımlardan danışmaq olar? Sərt addımlar yoxdursa, hələ bəlkə siz müşahidə edirsiniz hökumətin sərt addımlarını. Ümumiyyətlə, sərt addımlar nədən ibarət olmalıdır? Bilirsiniz ki, bu Qarabağın məsələsi tam həll olunmuyor. Bu müddət ərzində nə qədər Azərbaycana qarşı bəd niyyətdə olan ölkələr var, dövlətlər var, bunların niyyətlərini biz gördük. Uzağa getmək, elə Rusiyanın danışır, qonşu İranı. Gördünüz, İran diş qıcadır. İran istəmədi ki, Azərbaycan öz torpaqlarını işğaldan azad etsin.
İran Azərbaycan'a təzyiq göstərmək istədi. Buna cavab olaraq müxtəlif vasitələrlə biz də etiraz bəyanatları verdik, mövqe ortaya qoyduq. Eyni zamanda mən düşünürəm ki, bu Naxçıvanda ən müasir Türkiyənin Azərbaycan arasındakı təlim keçirdi, hərbi təlim. Ən müasir silahlar nümayiş etdirildi və İrana başa salındı ki, yer gəlsə Türkiyənin özü də müasir silahlarla İrana qarşı hərbi əməliyyatlarda iştirak edəcək. Yəni bu bir variant. Eləcə də bizim indi qalıb ki, biz istəyənlər də var, eyni zamanda bu bölgədə maraq olanlar da var. Ermənilərin bizə müqavimət gücü göstərmək üçün onların yəni müqavimət gücü yoxdur. Bizə cavab vermək üçün, bizlə döyüşmək üçün, vuruşmaq üçün onların müqavimət gücü yoxdur. Bu bəlli deyil Şərt Bey. Ancaq məsələn Rusiyanın Azərbaycandan çıxarılmasında. Sadəcə bunların arxasında duran Rusiyadır. Biz də hadisələrə səbirlə yanaşmağı da öyrənməliyik. Çünki bax, biz getdik, Ağdama da getdik, Şuşaya da getdik. Böyük bir ərazilərdir. Orada məskunlaşmayın. İnsanlar yoxdur. Ariyallah budur. Hər ağacın dibinə də bir nəfər əsir qoymaq olmaz. Deməli, biz bu xeyri də deyək ki, müəyyən işlər görür orada. Deməli, paralel olaraq biz quruculuq işlərindən başqa deyək, kommunikasiya şəkili, infrastruktur qurulur. Eyni zamanda insanlarımızın məskunlaşması məsələsini həyata keçirməliyik. Nə qədər məskunlaşma olmayıb, müəyyən qədər təhlükələr olacaq. Eyni zamanda bu Rusiyanın özü ilə də sərt dildə danışmaq üçün əlimizdə imkanlarımız olmalıdır. Misal üçün, biz hədəfə çatmaq üçün addım-addım getməliyik. İlkin olaraq nə istəyirik biz? Biz istəyirik ki, ərazilərimizə nəzarət edək, Zəngəzur dəhlizini açaq, infrastruktur quraq, tikinti quraşdırma işlərini həyata keçirək, məskunlaşmanı həyata keçirək, insanlarımızı köçürək. Bu, namsız zaman alan məsələlər. Biz istəyirik tez olsun, təbii ki, mən də istəyirəm tez olsun. Yox, bu məsələ bir az uzanırsa, bunda da qərarlı addım atmaq lazımdır, amma eyni zamanda zamanı da, vaxtı da düz seçib, düzgün addım atmaq lazımdır. Yəqin məlumatınız var, Yeşət bəy, həmin o sülməramların yerləşdiyi ərazidə artıq kilsə də inşa ediblər, pravoslav kilsəsi. Bu tikinti ilə bağlı da Azərbaycan hökuməti öz mövqeyini qoymalı deyilmi? Yenə bayaq qeyd etdiyim kimi bu qanunsuz deyilmi yaxşı? Bu kilsəni ona görə tikirlər ki, yəni göstərsinlər ki, biz burada uzun müddətli qalacaq. Elə şeydən yapışırlar ki, misal üçün deyərsən ki, kilsə nə tikibsən, deyəcək ki, biz Allah evi tikirik misal üçün. Əsgərlərimiz var burada, siz də razılaşıbsınız, 5 il müddətində buradadırlar, bunlar ibadət eləsinlər. Görürsünüz ki, incə nüansları hesablayırlar. Və eyni zamanda həm də bu kilsəni tikirlər ki, bu kilsə daimi qalacaq, yəni biz də daimi qalacaq. Amma bəli, təbii ki, daimi qalmaq hadisələrin gedişi də onu göstərir. Ümumiyyətlə, belə biz razı deyilir Rus sülməramlarının burada uzun müddət qalmasına. Biz heç o 5 il müddətinə qalmasını istəmirik. Ona görə belə baxanda ki, deyirlər ki, Ermənistan Paşinyanın timsalında nəyə görə delimitasiya, demarkasiya məsələlərinə mane olur, ərazi bütövlüyü məsələsini tanımır, sülh müqaviləsini imzalamır, kommunikasiya xəttlərinin açılmasına mane olur. Bu, Ermənistanın cəhalığından, Ermənistanın deyək ki, arzu istəklərindən başqa bir tərəfdən həm də Rusiyanın özünə sərf edilir. Rusiya sərf edilir ki, proses müəyyən qədər uzansın. Düzdür, bir tərəfdən 3+3 variantına Rusiya razıdır. Amma ikinci tərəfdən prosesin uzanmağı da bunun maraqlarına yoğundur. Ona görə biz Rusiya təzyiq eləməliyik. Azərbaycan, Türkiyə, bircə Rusiya təzyiq eləməlidir. Rusiyanın göstərişini Ermənistan hərəkət edir. Yəni, bu məsələ, reallığı biz bilməliyik. Onun üçün təbii ki, təzyiq mexanizmi işə salınmalıdır. Eyni zamanda, deyək ki, Azərbaycan əsgərinə qarşı, Azərbaycan mülki əhalisinə qarşı hər hansı bir təxribatçının təxribat əməli varsa, dərhal ona səs cavab verilməlidir. Bax, misal üçün, deyirdilər ki, kimsə gəlib su çəkir, təmir edir. Gördünüz, ermənilər gəbərdildi, oturdular yerlərinə, çəkildilər. Ona görə sərt dildə danışmağı biz bacarmalıyıq. Yeşət bəy, bu günlərdə bilirsiniz ki, Azərbaycanın Xarici İşlər Nazirliyi, Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyanla Fransada görüşüb. Bilirsiniz ki, Azərbaycan müharibə başlayandan Minsk qrupunun varlığını inkar edir ki, 30 il ərzində bir nəticə ortaya qoymadı. Öz gücümüzlə bu məsələni həll etdik. Bəs bu halda niyə Azərbaycanın Xarici İşlər Nazirliyi məhz Qarabağın Azərbaycanın əlində olmasına narazı olan Fransada görüş keçirir ki, hansı ki Fransa Minsk qrupunu bilirsiniz ki, həm sədrlərindən biridir? Yox, Fransada mən bilə UNESCO-nun tədbiri var, orada Azərbaycanla təmsil olunur, Ermənistanla təmsil olunur, yəqin o səbəbdən orada görüşürlər. Amma bizim aramıza uyğun deyil ki, ATƏT-in Minsk qrupunu prosesə qoşaq.
Çünkü ATT Minsk grubunun hem sədri ölkələri, indi Amerika Birleşmiş Ştatlarının Biden'ın hakimiyyətidir. Bunların hamısı erməni pərəs mövqedir. Bir, ikinci də 30 il müddətində bunlar əllərini daşın altında qoymadılar. Bir addan bu prosesdə irəli gedə bilmədi. Bizim marağımızda deyil. Bir, ikinci tərəfdən də şərti biz diktə edirik. Ərazilərimiz işğaldan azad eləmişik. Qalib gələn ölkə bizik. Nəyə görə onların deyək ki, şərtlərlə biz yenidən hesablaşmalıyıq? Nəyə görə onları prosesə qoşmalıyıq? İndi bunların içində belə baxdı, biz söhüksək də oyan bu yan deyək ki, bizim bəyənmədiyimiz Rusiya Fransadan, Amerika Birleşmiş Ştatlarından bu məsələlərdə daha yumuşak görünür ki, Fransa bir mənalı ermənilərin tərəfindədir. Bilirsiniz ki, Biden hakimiyyətə gələndən sonra orada da daha bir yaxınlarda kongresin bir bürosu yenə Azərbaycan əleyhinə bir mövqe sərgiləyir. Yəni bunların əlinə imkan düşən kimi Azərbaycan əleyhinə mövqe sərgiləyəcəklər. Biz nə Fransanın, nə Amerika Birləşmiş Ştatları, ümumiyyətlə ATT Minsk qrupunun həmsədrləri çərçivəsində bu problemin həllinə buraxmamalıyıq. Amma danışıqlar təbii ki olmalıdır, dövlətdir. Dövlət danışmalıdır, onlar da iri dövlətlərdir. BMT-nin Təhlükəsizlik Şurasının 5 daimi üzvlərindən biri də onlardır. Ona görə danışıqlar aparılmalıdır. Əvvəl necə ki, Ermənistan danışırdı, vaxt uzadırdı, illər gedirdi. Həmin proses gedir, yəni uzanır uzansın. Amma imkan daxilində əlaqələr kəsilməlidir. Deyirsiniz ki, Elşad bəy, Rusiya Amerikadan, Fransadan daha yumşaq münasibət göstərir. Halbuki onlar kənardan təzyiq göstərsələr də, Rusiya birbaşa Azərbaycan ərazisinə daxil olubdur. Bu əraziləri, belə desək, sanki Gürcüstanın Cənubu Asetiya və Abxaziyanı necə işğal edibsə, o cür işğal edibdir. Dörd rayonun ərazisində artıq möhkəmlənib demək olar. Proses də onu göstərir ki, artıq 4 il yox, daha uzun zamana hədəflənmiş, burada daimi qalmaq istəyirlər. Bu halda yumşaq siyasətdən danışmaq olarmı? Yox, biz yumşaq ritorikadan danışırıq deyirik. Rusiya işğalçı ordu kimi daxil olub bura. Biz bunu qəbul edirik ki, Rusiyanı biz istəmədən işğalçı ordu kimi daxil olub bura. Reallıqlar nəticəsində biz onunla razılaşmışıq ki, Amerikanın, deyək ki, Skandinaviyanın, Fransanın sülhməram bunlarsa da Rusiyanın sülhməramları olsun. Burada söhbət ritorikadan gedir. Rusiya, Fransa, Amerika kimi status məsələsini qabartmır ki, Qarabağın statusu tanınmalıdır. Qondarma dağlıq Qarabağın statusu tanınmalıdır. Söhbət bununla gedir. Yəni, mən deyirəm, hətta Rusiya bunun ritorikası bir bunlardan yumşaqdır. Bu mənadır. Yoxsa Rusiyanın bizim Azərbaycan xalqının tarixində çox mənfi rolu olub. Rusiya Çar İmperiyasının dövründən bizim ərazilərimiz işğal olunub, bizim ərazilərimizdə erməni vilayəti yaradılıb 1828-də. Ondan sonra müəyyən müddət keçib, Sovet Rusiyası qurulub, Sovet Rusiyası dövründə də yenə ərazilərimiz kəsib Ermənistana verdik. Müstəqil Rusiya yarandı, onda da yenə bizim ərazilərimizi kəsdilər, ermənilərə verdilər. Yəni Rusiya həmişə ermənilərin tərəfində olub. Ermənilər yenidə, Ermənistan yenidə Rusiyanın forpostudur. Rusiyanın bizim tarihimizdə olan mənfi rolunu çox yaxşı bilirik. Amma bu sohbət sonraki mərhələdən, indiki mərhələdən gedir. İndiki mərhələdə yenə deyirəm ki, hətta Rusiya belə onlardan daha yüksək davranır. Bu mənada deyirəm. Elşad bəy, ölkənin daxili sosial problemlərinlə bağlı da sual vermək istərdim sizə. Bilirsiniz ki, bu günlərdə Milli Məclisdə büdcə ilə bağlı müzakirələr gedir. Bu demək Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi də İqtisadi və Sosial Siyasət Komitəsində çıxış edib. Orada deməli dünən belə bir açıqlama vermişdi ki, ötən 10 ay ərzində 500 milyon saxta pensiyaçılıqla belə deyək, qazanc əldə edilib. Dırnaq arası qazanc deyək. Ancaq buna qazanc demək olarmı? Çünki nə qədər bilirsiniz ki, sosial şəbəkədə insanlar var ki, pensiyasının ləğv olunmasına görə şikayət edirlər ki, biz çətin durumdayıq. Bu sosial siyasəti necə dəyərləndirirsiniz? Onu da deyim ki, deməli, Sahil Babayev nazir olduğu müddətdən bəri ötən illər ərzində 2018-2019, 2020-ci illərdə saxta pensiya işinin nə qədər ləğv edilməsini də qeyd edib. Təxminən 1 milyarda yaxın belə çıxır ki, bir qənaət edib büdcəyə, dövlətə xeyir veribdir. Sizin bu məsələyə münasibətiniz necədir?
Deyir, bir nəfərə deyir ki, filan kəsin, dırnağını kəs, gedib qolunun dibindən kəsib gətirir. İndi Müsahil babaya girin məsələsi belədir. Ucudan tutma pensiyaları kəsilir. Yəni, əlilərə qarşı bir soyqırım siyasəti həyata keçirir. Adam var ki, qolu yoxdur, dirsəkdən yoxdur. Deyir, get bir də komissiya deyir, bir ay, iki ay, üç ay, altı ay. Bu qolu yenidən bitəcək deyir ki, və yaxud da ki, ayağının biri yoxdur. Və yaxud nə bilim, bədənin hansısa bir üzvü yoxdur. Gözü çıxıb bu, indi bu yenidən gözlət bitəcək deyir ki, oradan. Ona görə düşünürəm ki, bir tərəfdən müəyyən dövlətin siyasətidir ki, saxta pensiya alanlar var, bu saxta pensiyalara qarşı mübarizə aparır. Amma bu demək deyil ki, ucudan tutma, hamının pensiyası kəsilsin. Tanıdığımız adamlar var ki, bunlar doğrudan xəstədirlər adamlar. Adamlar işləyib, deyək ki, yer altında işləyib. Bu pensiyası çıxıb, bunun sağlamlığı imkan verməyib. Deyək ki, bu daimi pensiyalar onunla kəsiblərdi. Yəni deyim ki, məsələn, qolu dibindən yoxdur və yaxud ayağı yoxdur. Bunu kəsiblər, get bir də gəl. Cürbəcür belə bəhanələr də var. İndi bu, bax, bu bir tərəfdən belədir. Yəni, Sahir Babayevin vasitəsi ilə hökumət, dövlət faktiki olaraq çox sərt tədbirlərə əl atır. Yəni, deyirəm, çoxlu sayda ədalətsizliklər var, həddən artıq. İnsanların donanışını fikirləşmək lazımdır. O pensiyanı kəsmək üçün belə ağlı olmağa ehtiyac yoxdur. Nə var ki, deyirsən, pensiyanı kəsir. Biz insanları dolandırmaq yolunu axtarıb tapmalıyıq. Sahil Babayev də, digərləri də insanları dolandırmaq üçün yol axtarıb tapmalıdır. Mən baxdım, İqtisadiyyat Nazirinin mövqeyi var, çox pesimist bəyanatlar verir. Yaxşı, bu pensiyanı kəsdiniz. Bəs qiyməti niyə qaldırırsınız? 2 gündən bir. Dövlət rüsumları niyə qaldırırsınız? 2 gündən bir. Yəni, iqtisadi siyasət budur. Yəni, rüsum qaldırmaq üçün, qiymətləri qaldırmaq üçün də istənilən axmaq o qiyməti qaldıra bilər. Yəni, bunun üçün ağırlı olmağa, nazir olmağa, xaricdə oxumağa ehtiyac yoxdur. Azərbaycanda faktiki sosial-iqtisadi sahədə çox ciddi böhrandır. Sosial-iqtisadi sahədə çox ciddi problemlərimiz var. Azərbaycanın yeni iqtisadi komandası vəziyyətdən çıxış yolları tapa bilmir. Faktiki hökumətimiz bu iqtisadi problemlərin əlində əsir-yesir qalır. Qiymətləndirmək bizim zamanımız yoxdur, mən deyəm. Qiymətlərin qalxması ilə bağlı 10 səbəb varsa, onun 9-u daxili şərtlərlə bağlı. Biri, yəni xaricdə qiymətlərin qalxması var ki, müəyyən məhsullar var, onların qiyməti qalxır, onun Azərbaycana təsir olur. Amma bir ölkədə ki, istehsal yoxdur, bir ölkədə ki, sahibkərin güvənç eləməsi üçün, yəni güvənməsi üçün qanunlar işləmir, problem olacaq. Sahibkər əgər istəyirsə ki, daha doğrusu Azərbaycan hakimiyyəti istəyirsə, ölkəyə sahibkər gəlsin, sahibkərin gəlməsi üçün şərait lazımdır. Heç olmasa bir məhkəmə azad olmalıdır. Yəni, Azərbaycanda sahibkarı fəaliyyətində məşğul olan daxili bazarda işləyən adamlar hansı güzəşt var? Güzəştlər yoxdur. Çoxlu səbəblər var, şərtlər var. Bunu mən düşünürəm ki, Azərbaycan hakimiyyəti eləməlidir, bəhanə eləməlidir. Gömrük vasitəsi ilə dünyanın heç bir normal ölkəsi büdcə formalaşdırmır. Bu gömrük komitəsinin sədri çıxıb deyir ki, 113% deməli, belə çıxır ki, 112% biz o büdcə tələbatını da ödəmişik. Bəli, 400 milyondan çox əlavə gömrük haqqı deyiblər. Bu gülünc bir şeydir, əvvələn pandemiya dövrüdür. Pandemiya dövründə bir hesablamaq lazımdır. Dünyanın normal inkişaf eləmiş ölkələri sadə vətəndaşı, xırda orta biznesi gücləndirmək üçün tədbirə görür. Amma bir də var ki, nəyə görə avtomobil, misal üçün, Gürcüstanda almalılar 3.000-ə, 4.000-ə, bizə gəlib olmalıdır həmin avtomobil 12.000-ə. Niyə biz 3 dəfə Gürcüstan vətəndaşından bağlamalıyıq? Dünyanın harasında görülüb ki, avtomobilin qiyməti deyək ki, 5.000-ə Gürcüstana alırlar, 7.500, burada gəlir gömür rüsumu qoyulur. Bu insanların qanını sormaq deməkdir, bu insanların canını sormaq deməkdir, bu insanlara zülm eləmək deməkdir. Ona görə bu metod özünü doğrultmur. Yəni, bizim indiki aparılan bu iqtisadi siyasətin özəlki çox zəif iqtisadi siyasətdir. Bu yeni metod özünü doğrultmur. Yeni metod bunların yeni metod deyil. Yeni metod nədir? Qiymət qaldırma metodu. Bunu deyirəm mən. Yəni, sonra elə bilərlər ki, bir yeni, hansısa bir iqtisadi model qoyurlar, iqtisadi metod. Yox, bunların yeni metodu odur ki, kvartalda bir dəfə rüsumu qaldırsınlar, qiyməti qaldırsınlar. Bir məsələyə də toxunum. Misal üçün, adətən hər ilin əvvəl gələnə deyirlər ki, hökumətimizin apardığı uğurlu siyasət nəticəsində pensiyalar artırdıq. Yox, siz pensiyalar artırmırsınız, artırma niyyətiniz də yoxdur. Pensiya təminatı haqqında qanunda deyilir ki, inflyasiya uyğun hər il o indeksasiya olunsun, deməli, pensiyalar artsın. Yəni, pensiya çıxan adamlar illərlə pullarını veriblər sosial müdafiə fonduna, orada burada yəni hökumətə etibar edir, pulunu saxlayır. Belə bir banka verir, faiz gəlir.
müəyyən müddət keçir, adam pensiyalanda təbii ki, bunun vəsaiti verilməlidir. İndi bizə də enflyasiya deyək ki, iki rəqəmli olur, 20%, 30%, 40%. Onun da bunlar indi 4%, 5%. Misal üçün, o pensiya alan adamların indeksasiyası da adekvat deyil. Yəni, enflyasiya adekvat deyil. Burada da açıq görünür ki, ölkədə bir monopoliya var, inisiyatçılıq var, iqtisadiyyata mani olan çoxlu amillər var. İnzibati amilli metod əsasında deməli, ölkə iqtisadiyyatı fəaliyyət göstərir, dövlət kapitalizmi var, sırf bazar iqtisadiyyatı yoxdur, rəqabət yoxdur, qanunlar işləmir, nəticə itibarilə bizim iqtisadiyyatımız düzəlmir və bu gedişlə düzələ bilməz. Bu biz idarə etməni, dəyişməni, ümumiyyətlə fundamental islahatları keçməliyik. Elşad bəy, maraqlıdır. Baxın, bu müddət ərzində 1 milyard manata yaxın Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi pensiya işindən bağlı qazanc əldə edib də, dırnaq arası bayaq qeyd etdiyim kimi. Bu müddətdə bu Maliyyə Nazirliyi, Hesablama Palatası, başqa digər hansı ki bu yoxlama işləri aparacaq qurumlar var. Bu qurumlar bu işləri niyə indiyənə qədər yoxlayıb üzərə çıxartmıblar ki, dövlətin bu qədər tutaq ki, bu büdcəsinə bir ziyan dəyibdir, insanlara saxta pensiya verilibdir. Mən İndi razıyam. Bunlar üzərə çıxar. Əgər doğrudan da qanun pozan var isə də o qanun pozan qanun qarşısında cavab verməli. Səlim Müslümov tutdular, hələ ortada bir şey yoxdur. O nə qədər Səlim Müslümov içəridə yatıb yatmamasının sadə sıravi Azərbaycan vətəndaşı heç bir dəxli yoxdur. Əsas odur ki, o oradan ortaya qoysun. Yoxsa deyək ki, kimsə həbs olundu, ortaya da vəsait qoymadı, büdcə bir manat vəsait keçmədi, ucu içəridə yatır, kimsə də deyək özürlər. Biz əgər qanunçuluqdan danışırsa da bəli, əgər doğrudan da mənimsəmə faktı varsa da o bu işdə əməl olan kim varsa onu da cəzalandırmalıdır, məsələn tamamilə razıyam. Çox sağ olun, Elşad bəy, təşəkkür edirəm. Sağ olun, mən də sizə təşəkkür edirəm.